Fuad Ağayev Tərtər Hərbi Məhkəməsində verdiyi ifadənin tam əksini ifadə verdi. Bəlkə də deyərdim, burada ona biraz əvvəldə burada da orada o vaxtı prokurorluğu gizlin saxlayırdı. Amma bugünləri tam Müdafiə Nazirliyi burada belə deyim, ən çox da Hikmət Həsənovu demək olar ki, tam qorudu ki, burada hərbi prokurorluq buradaydı. May ayının deyir birinlər, birinci dedi ki, ikisində, yəni o qanunu o ikisinin təsdiq olunmuşu deyirdi. Amma sonraki ifadəsində, sonra prokuror da sual verəndən sonra ayın birində Şəfaət İmranın orada olmağını və hətta dedilər ki, siz hardan bilirdiniz şübhəli şəxs? Sonra dedi ki, biz bunu Ağcabəddə hələ bir neçə ay ondan qabaq eyni tərkibdə, yəni Şəfaət İmranov da orada olub, hərbi prokurorluğun deməsidir. Və yaxud da ki, biz özümüz də orada bunu araşdırmışdıq. Yəni, bu dəfələrlə demişik, bunlar Ağcabədə 2-ci korpusda, yəni Mahis Barxudarovun da o vaxtı Tərtər hadisələrindən qabaq hələ 16-cı ilin noyabr ayında o, siz Ofeliya xanımı görmüşsünüz, bir çarəsiz xəstə qadınıdır, Elşan Qasımov gildən gedir söhbət. Bax, onların da işgəncə verib, bəli, ömürlük həbs cəzası, Elşan Qasımov ömürlük həbs cəzası verib və digərlərinə 21-15 il həbs cəzaları verib. Siz bilirsiniz, bunu təkrarla deyim ki, hətta Ofeliya xanımın evini belə satdırıblar ki, pul verimi az yazaq, ömürlük verməyək, 20 il verməyək. Pulu bir başqa atan çıxdı, belə deyək, yeyibdir, gedib bu hərbi prokurorluğa çatmayıbdır, yazdığa acığa düşüb ömürlük həbs cəzası veriblər Elşan Qasımova. Yəni, eyni adamlar, eyni prokurorluq, eyni işgəncə verənlər, deməli, 2016 noyabr ayında orada elədi, bu gün də burada təsdiqlədi. Bunu Tərtər Hərbi Məhkəmədə 18-ci ildə demişdi Fuad Ağayev. Və onda hətta ki, belə bir şeyə çıxmışdı ki, biz getdik xainləri tapdıq. Mədəb, bunların həmişə biz görmüşük milli təhlükəsizliyi şərləmək niyyətiylə. Mən belə düşünürəm, çünki orada, deməli, Fuad Ağayev o vaxtdan bu vaxta kimi də yenə milli təhlükəsizliyi şərləmək ilə məşğuldu. Çünki 2017-ci ildə o 4 qurum bəyanət verəndə arası bir həftəmi, iki həftəmi çəkdi, tarixin birdən səhv salaram. Mədəd qurumu şəxsən dilinləməlişdir ki, biz bu işdə yoxuq, Müdafiə Naziri bu işi özü başlayıbdır. Amma bunlar Tərtər Hərbi Məhkəmədə 18-19-cu illərdə var güclərini, bax bu Fuad Ağayev ortaya qoyurdu ki, milli təhlükəsizliyi də ləkələsin. Amma indi mən bilmirəm, orada milli təhlükəsizliyi də olubdur, işgəncə verən olubdur, olubdur, mən onu deyə bilmərəm. Amma qurtardıqları insanlar tanıyır. Məsəl üçün, elə orada Turan İbrahimli ilk dəfə şəxsən Mədəd Quliyevin götürdüyü, çıxartdığını o işgəncədən sağ-salamat aparıb MT-nin, milli təhlükəsizliyin, yəni müalicəxanasında orada müalicə elətdir və yaxud da ki, Elmar Allahverdiyevin özünün ifadələrində var, efirlərdən deyilən əsasən. Mən bunu elə fakt adlar yadında qaldığı üçün bunları deyirəm. Bugün burada isə yenə milli təhlükəsizliyin orada, Tetixanın belə dedi, orada əməkdaşları vardı, hətta dedi, general oradaydı. Bir də prokurorluq, baş prokurorluğun hətta birinci mavini oradaydı. Hərbi baş prokuror oradaydı. Onun mavini Şəfaət İmranov ayın ikisində istintaqa başladı. Və mən onun bu sözünə haqq qazandırıram ki, bir yerdə istintaq qrupu ola, prokurorluq ola. Mən bunu həmişə demişəm ki, 2017 il may ayının üçündə Şəfaət İmranov şəxsən o istintaqa güva sədirliyəri və həmin günü günortdan sonra mənim oğluma aparılıbdır. İki sutqanın içində işgəncəli öldürülüb.